Salam şagirdlər. Hal-hazırda sizə 9-cu siniflər üçün qan damar sistemi mövzusundan, qanın tərkibi haqqında danışacam. İki növbədə gəlin qanın tərkibinin klaster şəklində baxaq, nələrə aid olduğunu. Sonra onların hər birini ayrı-ayrılıqda -ayr incələyərik. Demək, qan iki növbədə onu məlumat verim ki, qan biz bilədiyimiz kimi birləşdirici toxumaya aiddir. Və biz bilirik ki, birləşdirici toxumanı adətən biz epitel toxumayla müqayisə etdikdə, birləşdirici toxumada hüceyrələr az, hüceyrəarası maddə isə çox olurdu. Epiteldə isə hüceyrələr sıx, hüceyrəarası maddə isə az olurdu. Demək biz əslində bunu burada fakt dəqiq görmüş oluruq. Yəni qan birləşdirici toxumaya aiddir. Onun hüceyrəarası maddə hissəsi qan plasması adlanır. Yəni mayesi, qan plasması və də formalı elementləri var, yəni hüceyrələri. Və biz baxaq onların faizinə. Həqiqətən də nə görürük? Qan plasması 50%-dən artıqdır. 55-60% təşkil edir. Qanın formalı elementləri, yəni qan hüceyrələri isə 40-45% təşkil edir. Həqiqətən də qan birləşdirici toxumaya aid olduğu sübut olunur bununla. Gəlin baxaq qan plasmasına nələrə aiddir. Qan plasmasına qan zərdaabı, bir də fibrinogen zülalı. Qan zərdaabı fibrinogen zülalı qan plasması tərkibindən çıxarıldıqdan sonra adlanır. Ona görə də təklikdə bunı ikisi ayrılıb, la ayrılır. Qanın formalı elementlərinə isə eritrositlər, leukositlər və qan lötəcikləri, başqa cür desək, trombositlər aiddir. Gəl indi bunların hər biri haqqında ayrı-ayrılıqda danışaq. İlk növbədə qan plazmasından danışaq. Qan plazması bəylə qeyd etdiyimiz kimi qanın maye hissəsidir. Yəni hüceyrə arası maddəsidir və planmanın 90-92% sudur. Demək ki Burda faizləri səhv sayaq. 55-60% qan plasması qanın tərkibindədir. Qan plasmasının özünün isə 90-92% sudan təşkil olunur. Yəni onun içində e, mineral maddələr, üzvi birləşmələr var. Eyni zamanda onu deyək ki, qidalı maddələri məsələn daşıyan özü ilə daşıyan qan plasmasıdır, hormonları özü ilə daşıyan qan plasmasıdır. E, yəni bunların hamısının ötürülməsinə, daşınmasına qanın içərisində qan plasmasıdır. Ролония. Burda qan pazmasının qandan ayrılması göstərilir. Bu əslində belə bir aparat, sentrifuga aparatı deyilən bir aparatdır. Ə, onu, ə, yəni qanı belə sinaxüşəsində qoyub, ə, onu həmin aparata bağlayırlar. Orda fırlanma prosesi gedir. Ə, bu nəyə əsaslanır? Yəni mərkəzi qaçma təcil təcilinə görə, yəni hər bir maddənin ayrı-ayrı orada hüceyrələrin mərkəzi qaçma təcili var, ayrı-ayrılıqdır. Ona görə də orada sentrifugada çökmə sürəti. Yəni fərqli-fərqli çökmə baş verir burada hər bir maddəni məsələn eritrositin ayrı, leukasin ayrı, ona görə də bunlar belə qatlar yarada bilirlər. Yəni qanın tərkibindən onun plasmasını bu şəkildə ayıra bilirlər. Onun eritrositini ayrılıqda ayıra bilirlər, leukasinə ayıra bilirlər. Yəni bu aparat sentrifuq aparatıdır. Bəs burada ən aşağıda yerləşən nədir? Əslində rəngindən bəllidir ki, burada yerləşən eritrositdir. Ondan sonra leukasitdir, ondan sonra isə qan plazmasıdır. Çünki bəzən qan köçürmələrdə şagirdlər tək beləcə eritrositlərdən getmirsə bəzən plazma yeddirirlər insana. Ona görə də bu proses vacibdir. Burdan insanın qanından plazmanın ayrılması. Belə. Ümumiyyətlə ona da deyim ki, ə, qanı saxlamaq üçün ona xüsusi maddələr vurulur. Laxtalanma baş verməsin deyə tərkibinə kalsium tuzları falan çıxardılır. Ə, ə, yəni ki, ə, o saxlanılması üçün, qalması üçün ona xüsusi kimyəvi maddələr vurulur ki, laxtalanma prosesi baş verməsin. Ki biz bilirik ki, qan plasmasının tərkibində fibrinogen zülalı məhz laxtalanmanı təmin edən bir zülaldır. Ə e, yaxşı. E, burada baxırıq, məsəl e, nələrdir? Qan hüceirləridir, şagirdlər. Bunu ayarlıqda qoymuşam qan damarı çərilsində. E, bu qırmızı gördüyümüz eritrositlərdir, bunlar leukositlərdir, bunlar isə e, trombositlərdir. ha. Keçək eritrositlər haqqında danışaq şagirdlər. Eritrositdə nədir? Eritrosit qırmızı qan hüceyrələridir. Yenə də deyim ki, əslində bu barədə 6-cı sinfdən azca olsa da, azacaq olsa da məlumatınız var. Bilirsiniz ki, eritrositlər karbon qazı və oksigenin daşınmasında çox böyük rol oynayır. Məs onun daşınmasında rol oynamağı, yəni nədən asılır? Çünki eritrositin tərkibində hemoqlobin maddəsi var. Hemoglobinin tərkibində də, də dəmir məntibə var. Yəni hemoqlobin özünə oksigen birləşdirərək məs orqanlarımıza daşıyır. Məsələn, eritrositin içində məs hemoqlobin özünə oksigen birləşdirən hissə. Yaxşı, harda əmələ gəlir bəs? Qırmızı sümük iliyində. Əslində biz qırmızı sümük iliyi barədə dayaq hərəkət sistemindən danışmışıq ki, ə, qırmızı sümük iliyi qan hüceyrələri əmələ gətirir. Yəni dayaq hərəkət sistemimiz qan yaradan bir orqandır. Deməli, eritros də orada yaranır. Demək, eritrosit orda yarandığıqda nüvəyə malik olur. Amma damara keçdikdə, yəni, yəni ki, artıq biz yetkin eritrosit deyiriksə, yetkin eritrositdə nüvə yoxdur. Və bir eritrositin yaşama müddəti 120 gündür. Yəni nüvəsi də yoxdusa da, onun um bölünmək çoğalma qabiliyyəti olmayacaq. Yəni o yalnız qırmızı çimikliyində yarana bilər və damarda artıq 120 gündən sonra məhf olmuş olur. 120 gün, yəni bir eritrosit 4 ay yaşaya bilər. Demək ki, belə çıxır ki, bir insan bir ildə 3 dəfə əltərəsini dəyişmiş olur. İldə 3 dəfə bir insan əltərəsini dəyişir. Və hər də məf olur əltərəsində, qaraciyər və dalaqda məf olur. Hətta bəzən qaraciyər əltərlərin qəbirstanlığında dəyillər, yəni belə bir söz eşitmişəm. Yəni eyni zamanda dalaqda parçalanır. Bir də onu deyək ki, dalaq həm də şagirdlər belə deyək qan ehtiyatı saxlayan bir hissədir. Çünki e, bədənimizdə dövr edən qan belə deyək, insan orqanizminin 7-8 faizi qanlı təşkil olunubdur və bu qan belə deyək, ortalama bir insanda 5 litr qan var, amma bunu konkret hər adam üçün çəkisinə uyğun hesablamaq olar. 7 minimumdan 8 isə maksimum faiz insan orqanizminin e, çəkisinin e, faizini təşkil edir 7-8 faiz. Və əslində bu dediyimiz bu o, qan bədənimizdə hamsı dövr edən ki tədib, ehtiyat altında olanı hissəsi var, bir də damarımıza dövr edən hissəsi var. Yəni qanın əslində 4-dən 3 hissəsi damarlarımızda hərəkət edir. 1/4 hissəsi isə dəridə, ağciyərdə, qaracəldə, dalıqda ehtiyat altında saxlanmış olur. Ki lazım olduqca qan damarlarına ötürülür o zaman. Aha. Gəldik leykositlərə, şagirdlər. Leykositlər 1 kub mm millimetr qanda 4 10 min olur. Buna diqqət edək ki, eritrositlər milyondan idi miqdarı 5-6 milyon, amma leykositlər isə qanda 4 10 mindir. Deməli, eritrositin miqdarı çox olduğuna görə bizim qanımız qırmızı rəngdə görsənir. Bir çox xəstəliklər var görə də leykositlərin miqdarı artır deyə, o zaman qanın qırmızı rəngini də təsir edir və onun çəhrayı hala keçməsinə səbəb ola bilər. Ki bunu növbəti videolarımızda bu haqqda geniş danışacağıq sizlerle. Demək rəngsizdir və nüvəsi var. Eritrositlə müqayisədə eritrositin rəngi vardı, qırmızı idi və nüvəsi yoxuldu. Yəni yetkin eritrositdən danışırıqsa nüvəsi yox idi, amma leykosit isə rəngsizdir, ağ qan hüceyrəsidir, adlanır hətta və nüvəsi var. Demək belə çıxır ki, leykosit bölünüb çoğala bilər. Eyni zamanda, yəni nəyə görə deyirik? Çünki qırmızı sümükliyində yaranır. Eyni zamanda limfa düyünlərində də leykositlər yarana bilirlər. Buna bax, yalancı ayaq əmələ gətirirlər. Yəni fagozit deyirlər, yalançılar, fagozitoz prosesi həqiqətə keçirirlər. Əslində bunu bir xatırlatma edək, ə, bu prosesi kəşf edən alim fagozitozu kəşf edən alim Meşnikovdur və buna görədən Nobel mükafatı almışdı Meşnikov, məs bu fagozitar nəzəriyyəni kəşf etdiyinə görə, çünki bu həqiqətən də bədənimizdə çox böyük bir prosesdir. Məs biz qida ilə bərabər mütləq bakteriyaları qəbul edirik, düzdür? O bizim həzm sistemimizdə də xoritorsu tərəfindən mə onur ağzımızda lizosim tərəfindən mərhələ olunur və ya öt tərəfinə mərhulunur. Amma hücerlərimizdə də qanımızda da kiçik bakteriyalar hərəkət edir və nəticədə onun məhv edirəm. Bizim leukositlərimizdir, bizi xəstəliklərdən qoruyan leukositlərimizdir. Ona görə bu gün də əslında geniş danışacağam. Sizə fagositozu göstərəcəm növbəti slaydımda. Leukositlərin bir neçə növü var. E, neutrofillər, eozinofillər, bazofillər, yəni bizim bildiyimiz leukoster elə bir növ deyil. Məsələn, limfa düyünlərində əmələ gələn leukosterlə limfositlər deyirik ki, bir çox xəstəliklərdə məs limfa düyünlərində şişmə baş verir. Çünki nəyə görə? Məs orada leukoster çoxalmağa başlayır. Leukoster də bi mikro məhf etdikdə e, yerinə çevrilir. Yəni onlarda böyümə prosesi baş vermiş olur limfa düyünlərində. Məsələn, buradan vurğulasam, eozinofillər məs bədəndə allergik reaksiyalar çox anda tez eozinofillərin miqdarı artır. Məsələn, ə, qan analiz edəndə hardan bilirlər ki, bu insanda həqiqətən də allergiyə var? Hmm, bu məs bunun miqdarını əz əs əsasən məna olmur. Eozinofillərin miqdarını əsasən müəyyən etmək olar insanın allergiyalı olub olmadığını. Gəlin bəs biz fagositoza baxaq, necə bir prosesdir fagositoz. Fagositoz bir xatırlatma etsək, leukositlərdə var idi. Ə, üzr istəyirəm, amöbliyətdə var idi, leukositlərdə də hal-hazırda görürük. Bu nə də yalançı ayaqlarla ameb qidasını əhatə etdirdi. Biz niyə buna fago sitoz adı verdik? Fago sitoz ona görə ki, fago uduram deməkdir. Udmaq, yəni bək maddəni içərisinə çəkə bilir anadırlar. Eyni zamanda bu proses leukositlərdir. Çünki biz qidalanma tipli olaraq bir də e, pinositozu götürmüşdük, damcı halında e, e, sitoplazmaya daxil olması. Bu başqa o 2 rəm deməkdir. Fagositoz məs leukositlərin həyata keçirdiyi proses də fagositozdur. Burada gördüyümüz kimi baxın bu leukositlərin yalançı ayaqlarıdır. Bakteriyanı məhv edir. Yəni belədir, onlara qarşı antitelər ifraz edərək onları blokadaya alır və blokadaya aldıqdan sonra ə, əhatə eləyərək məhv edir. Burda artıq bakteriyanı məhv etmiş haldadır. Sadəcə onu da vurğulayaq ki, şagirdlər, lekokitlər bakteriyanı məhv etdikdən sonra əslində özləri də məhv olurlar. Və məsələn, analizlərdə lekokitlərin miqdarı çox olanda həkim hardan bilir ki, bədəndə iltihabi bir proses var. Bu onunla bağlıdır ki, lekokitlərin miqdarı çoxalır, ona görə ki, bakteriyanın miqdarı çoxdur və bakteriya miqdarı çox olanda leykositlər onların hər birini ayırar, ləqədə mənf etdikdə, o zaman ölmüş leykositlər iltihab yaradır. Yəni belə desək, irin yaradır. Və onun əsasını məkimlə müəyyən edə bilirlər ki, leykositin qanda miqdarı artıbsa, o deməkdir ki, bədəndə iltihabi bir proses gedir. Yəni leykosit həqiqətən də bədənimizdə çox böyük rol oynamış olur. Pakositoz prosesinə həyata keçirilir. Keçəy trambositakda danışaq. Trambositlər başqa cür biz qan löyfəcikləri də adlandırırdıq şəhərlər. Mhm. Yaxşı oldu. Aha, trambositdə barədə danışıq. 1 kub millimetr qanda 150-400 min, 150-400 min trambosit olur. Ə, qırmızı sümüklüyündə yaranır, əlbəttə ki, biz bilirik ki, ə, qırmızı sümüklüyündə yaranan olar hər biri rəngsizdir və nüvəsizdir. Demək bu nüvəsinin olmamasına görə eritrositə bənzədi, rənginin olmamasına görə isə leukositlərə bənzəmiş oldu. Et 10 gün yaşaya bilirlər və qanın laxtalanmasını təmin edirlər. Qaraciyər, dalaqda parçalanırlar. Görək laxtalanmada necə rol oynayırlar trombositlər. Deməli şagirdlər biz əslində qan plasmasında deyək ki <coughs> fibrinə genişləmə əsəbində qan laxtalanmasını təmin edir. Bunu da vurğulayım ki, qanın normal laxtalanma müddəti 3-8 dəqiqə ərzidir, yəni bu aralıqda. 3 dəqiqədən tez laxtalanması bu normal hal deyil, artıq qan damarlarında trombun yaranmasına səbəb ola bilər. Ə, gec laxtalanması da normal hal deyil, qanaxtan, yəni qanaxta uzun müddətli baş verə bilər, insan daha çox qan itirə bilər. Ona görə də 3-8 dəqiqə normal qan qanın laxtalanma müddətidir. Baxaq, fibrinogen zülalı əslində ə, qan plazmamızın tərkibində var. Demək, onun içərisində həll ola bilər. Plazma çünki 90-92% sudur. Demək, belə çunki fibrinogen zülalı suda həll olan bir zülaldır. Amma əgər toxuma zədələnməsi baş verərsə bu zaman fibrinogen zülalı trombositlərə təsir eləyir trombositlərin təsirindən yəni bunlar hamısı belədir ümumi şəkildə birlik şəkildə işləyirlər və nəticədə fibrinogen zülalı çevrilib olub fibrin zülalı Fibrinin isə bildiyimiz laxtadır. Fibrin elmi dildə adıdır. Laxta, yəni tromp artıq bu suda həllolmayandır. Demək ki, fibrinogen zəvalı suda həll oldu, fibrin isə suda həll olmadı. Bu proses baş verə bilər. Toxuma zədələndiyi anda, toxuma zədələnməsi prosesi baş verərsə, yəni ki, o zaman bunun fibrinogendən fibrinə çevrilməsi prosesi baş verir və Bunla da ə, qan laxtalanması, qan axması dayanır. Əslında qan laxtalanma prosesi orqanizmimizin qoruyucu bir ə, refleksidir. Yəni qan laxtalanması baş verməzsə, bu zaman insan qan itkisindən dünyasını dəyişə bilər. Ə, yəni ona görə də laxtalanma prosesi həqiqətən də vacib bir prosesdir bizim orqanizmimizdə. Tamam, təşəkkürlər. Diqqətiniz üçün şagirdlər. Növbəti videomuzda görüşənədək.